Boyun yırtıqları ciddi bir patologiyadır və boyun fəqərələri ətrafından çıxan sinirlərin zədələnməsinə səbəb ola bilir. Boyun yırtıqlarının müalicəsində istifadə olunan bir çox üsullar effektiv ola bilir və ağırlaşmalar və fəsadlara səbəb ola bilir. Boyun yırtıqlarının fəsadları əzələlərin atrofiyası, həmin nahiyədəki sinirlərin zədələnməsi, qol nahiyəsinə irradiasiya edən ağrılar və hətta qol nahiyəsində hərəkət məhdudluğuna qədər gətirib çıxara bilir. Boyun yırtıqlarının müalicəsində müalicə üsulları ən müasir və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya ilə əməliyyatsız tam aradan qaldırılır.